artıq sayılı günlər qalıb. Artıq paytaxt Bakıda bayram ab havası müşahidə olunur. Hər kəs bayram gecəsini harada və necə keçirməyi düşünür. Qeyd edək ki, adəti üzrə bölgələrdə bayram vaxtı otellərin qiymətləri 50%-ə qədər yüksəlib. Bu deməkdir ki, bayramı bölgələrdə, o cümlədən Şabranda, Qubada, Qusarda, Şəkidə və digər yerlərdə qeyd etmək istəyənlər 2 nəfərlik 2 gecə üçün otellərə ən azı 2000-3000 manat ödəməli olacaq. Bəs maraqlıdır. Paytaxt sakinləri yeni il bayramını harada keçirməyi düşünür? Evdə. Məsələn, bölgələrdə bilirsiniz, gözəl otellər var. Niyə getmirsiniz? Düzü biz bahasılıqdır, imkan daxilində, amma gelmək olar. Amma yəni, bugünkü gün şərait və otelə yer tapmaq olmur hal-hazırda. Yəni, indi bugün axtarsan yerlər hamısı da oldu. Bugün... Baxmısınız qiymətlər ümumiyyətlə? Bəli, 1500-2000 arasıdır. Yəni, hal-hazırda qiymətlər. Öz evimdə ancaq. Evdə, evdə. Gitmək istəmirəm. Pul yoxdur yoxsa? Elə birinci dediyiniz. Mən evdə. Çünki mən elmi işçiyəm də, onun üçün gedə bilmirəm. Yəni pul yoxdur yoxsa vaxtınız yoxdur getməyə? Elmə yer ayırmaq istəyirəm də. Yəqin onunla bağlıdır. Sizə dəyərmə, məsələn, bir gecə üçün, iki gecə üçün 2000-3000 ödəmək? Yox, baxır insanın xarakterinə də, o necə istəyir, öz zövqünə. Kiminsə imkanı varsa verirsə, versin, şansı olsun. Mən tutaq pulum olsa da, tutaq ki, hardasa vermərəm. Ailəmlə birgə. Bəziləri bölgələrə gedir bilirsiniz. Pul yoxdur yoxsa? Ailəmə görə. Azərbaycanda, öz ölkəmdə. Bakı şəhərində mi yoxsa bölgələrdə? Bakı şəhərində. Niyə bölgələrdə keçirmişsiniz? Məsəl üçün Qubada, Qusarda, Şəkidə xeyli sayda da otellər var. Şükür Allah, başda vəziyyət hər şey yaxşı. Yəni pul baxımından deyil də? Yox, pul var. Mənim bir neçə nəvəm var, yəni 3 evladım var, arasından da nə qədər nəvələrim var. Bunlarla yeni il şənliklərini ayrıca gedəcək, amma yeni il gecəsi hamısı mənim evimə toplaşacaq və orada da onu qeyd eləyəcək. Elə imkanımız yoxdur ona görə ki, vaxt o qədər də çox deyil. Məsələn, bir həftədir də cəmisi, bir həftəyə getmirik, gedirik elə, ancaq uzun müddətə də bir, heç olmasa ən azı 2 həftə vaxt olanda elə gedirik o yerlərə çox gözəl gedib gəlirik. Söhbət ondan getmir ki, qiymət nə qədərdir. Əgər könlün istəyən gözəl insanlarla, sənə yaxın olan adamlarla gedirsənsə də, orada da pul haqqı hesabına baxmırıq ki, nə qədər gedir. Mən yəqin ki, öz vətənimizdə. Getmək istərdiniz məsəl üçün bölgələrə? Yox, yəqin ki, öz bağımızda keçirərik. Ümumiyyətlə, bizdə çox bahadır otel qiymətləri. Belə də götürəndə pulun yoxdur gedib dincəlmədə. Bayramlar Gürcüstanda olmuşam, İsveçdə olmuşam. Orada xərclədiyinizi, məsələn, Azərbaycanda da xərcləmişsinizmi, yoxsa Azərbaycanda daha bahadır? Vallahi Azərbaycanda belə götürəndə bahasılıqdır, amma belə də İsveçdən baha olmaz, amma Gürcüstanda da yaxşıdır qiymətlər. Orada dincəlmək olar. Bağda. Bəziləri bilirsiniz, bölgələrə gedirlər, otellərdə keçirlər. Bizim bağ elə bölgə kimi bir şeydir. Orada daha şən olur, öz qohum-əqrabanın əhatəsində. Evimdə. Bir çoxları bölgələrə gedir. Bölgələrə getmək istərdiniz? Getmək üçün pul lazımdır. Pensiyoner adamam, 800 manat pensiya alıram. Ona hara gedim? 2000-3000 bilirsiniz otellər. Sizcə dəyərmi bax o qiymətə Azərbaycanda otellərə vermək? Qətiyyən. Çünki mən olmuşam. Cənub bölgəsində olmuşam. Sonra evdə heç 2 manat da verməyinə dəyməz. Xidmətə görə deyirsiniz? Xidmətə görə, sonra nə bilim, orada qalmaq şəraitinə belə dəyməz. 2000-3000 pulunuz olsa, harada keçirmək istəyərdiniz? Gənə evimdə. Evimizdə, ailəmizdə, belə deyim, yəni bir... Çoxları bölgələrə gedirlər, bilirsin. Bölgələrə getmək fikrim var əlbəttə. Yəni, deyək ki, 31-i güman edirəm burada olmaq, Bakıda, öz evimizdə, ailəmizdə. Birində bəlkə artıq bölgələrə getmək. Sizə bölgələrdə bayramlarda 2000-3000-dir, 2 gecəsi, 3 gecəsi. Sizcə dəyərmi bax o qiymətə? Mən oteldə, zadda qalmağı fikirləşmirəm, öz evimizə, kəndimizə, elimizə, obamıza getmək fikirləşirəm. Orada isə elə bilirəm, böyük xərcimiz çıxmaz inşallah. 20-30 manat olsa gedib, məsələn deyirəm, masallı otelində qalmaq olardı. 2000-3000 hiç inanmıram, əvvəla. Bəlkə 200-300 olar. 2000-3000? Nə danışırsınız? Mən elə rəqəm görməmişəm, məlumat almamışam. Mən bilmirəm onlar orada nə, o necə deyirlər, nə verəcəklər. Bir insan bir yatmaqsı üçün bir yataq yeri lazımdır. Sonra yeməyi də güman edirəm, dünyanı basıb yeyənməz ki, necə deyirlər. Bir insanın bir tutumu var da. Mən o sadəcə olaraq deyə bilmirəm nədir o. O servisin hansı yüksək səviyyəsidir ki, ona o cür qiymətlər qoyublar. No, bir təcrübə də göstərir ki, bizdə o yüksək servis hələ təmin oluna bilmir, personal təhsil görməyib, təlim keçməyib. Şəhərdə. Bölgələrə niyə getmirsiniz? İşinə əlaqədar.
Siz bölgələrdə xeyli sayda otellər var, 2000, 3000 iki gecəsinə. Sizcə bu sərfəlidirmi, dəyərmi bax o qiymətə? Xeyr. 2000, 3000-iniz olsaydı harada keçirərdiniz? Olmadığı üçün cavabımı bilmirəm.